Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərforumun qaynarı bu istinadən məlumatına görə Amerika icraçı rəsmisi bəyan edib ki, Rusiya İran tərəfindən istehsal olunan dronlardan istifadə edərkən dəfələrlə uğursuzluğa düçar olub. Bu barədə Reuters agentliyinin məlumatında deyilir. Amerikalı icraçı deyib, biz Rusiyanın İranın dronlarından istifadə etmək istədiyini qiymətləndirdik. Bu pilotsuz təyyarələr havadan yerə hücum edə və Ukraynadakı mövqeləri hədəfə ala bilir. Amma güya ki, onların Ukraynada lazımı effekti olmayıb. Mütəxəssislər əvvəllər radarın zəifliyini, qeyd kameralarında və görüntülərin idarə etmə mərkəzinə göndərilməsi sistemindəki qüsurları və bu dronların dəqiq hədəfi aşkar edə bilməməsi və hədəfə dəqiq zərbə indirə bilməməsini onların zəif cəhətləri hesab ediblər.